Yaltaqlıq haqqında nə deyə bilərsiniz? Yaltaqlıq haqqında çox şey deyə bilərəm. Birinci növbədə demək istəyirəm ki, insanlarımız yaltaqlığa çox gözücü baxır. Zənnimcə bu yanlışdır. Yaltaqlığa bir sənət kimi baxmaq lazımdır. Yaltaqlığı düzgün yerdə elədikcə siz qabağa gedə bilərsiniz. Hətta mən təklif eləyərdim ki, yaltaqlıq haqqında yaltaqlıq dərnəkləri yaradılsın. Çünki cavanlarımız narkotika aldəçi olurlar. Onları bu yoldan uzaqlaşdırmaq olar, yaltaqlığa gətirmək olar. Hətta mənim bir şey, bir də təklifim də var ki, yaltaqlıq məktəbdə tədris olunsun. Deyin, niyə? Mən deyim sizə niyə. Məktəbi tədris olunsa, uşaqlar kör-körənə uşaqlıqdan biləcəklər ki, yaltaqlığı necə eləmək lazımdır. Özdə imtihan verilsin. Əgər imtihandan keçə bilməyən, yaltaqlıq imtihandan keçə bilməyənlər, sonra onlara yaltaqlıq eləməyə qadağan edilsin. Kör-körənə yaltaqlıq edirlər, kimə gəldi edirlər, heç kimi heç kimdən ayırmaq olmur. Xüsusilə də sənətçilərimiz yaltaqlıqda biraz ürəyi açıqdılar, kimə gəldi yaltaqlıq eləyirlər. Zənnimcə onlara əlbəttə qadağan eləmək olmaz, təkid eləmək olmaz, amma onlar üçün kurslar təşkil olunmalıdır yaltaqlıq haqqında. Onlar azad ruhludurlar, onları nəyəsə məcbur eləmək olmur. Bəs siz özünüz yaltaqlıq eləmişsiniz nə vaxtsa? Mən demək istəyirəm ki, mənə təsir eləyən oldu ki, təsəvvür eləyin, var varlı yaltaqlar, var kasıb yaltaqlar. Mən kasıb yaltaqları heç cür başa düşə bilmirəm. Əgər sən yaltaqlıq edib qabağa gedə bilmirsənsə, niyə yaltaqlıq eləyirsən? Yəni, hansı günü və yaltaqlıq eləyirsən? Bəli, yaltaqlıq eləməyin adı yoxdur. Ona görə də deyirəm ki, tədris olunmalıdır. Yaltaqlıq bizim sərvətimizdir. Buna ciddi yanaşmaq lazımdır. Bir vaxt gələcək, neft tükənəcək, amma yaltaqlıq tükənməyəcək. Sağ olun, gələn görüşlərdir.